İrana qarşı və rəsmi Tehranın etdiklərinin qarşısını almaq üçün birlik yaratmağımızın şahidi olacaqsınız, deyə Xeyli Vaşinqtonda keçirilən mətbuat konfransında bildirilib. O növbəti dəfə İranı bu ölkəyə raket istehsalını qadağa edən BMT Əmniyyət Şurasının qətnamələrini pozmaqda, terrorizmi dəstəkləməkdə və bölgədə aqressiv davranış nümayiş etdirməkdə ittiham edib. Diplomat əlavə edib ki, İran atom sazişinin arxasında gizlənərək BMT Əmniyyət Şurasının müvafiq qətnamələrini pozur. Hamının diqqəti atom sazişindədir. İran isə onun arxasında gizlənərək daim sazişdən çıxacağı ilə hədəleyir. Atom sazişi vacibdir, lakin BMT Təhlükəsiz Şurasının qərarları da mühümdür, deyə o qeyd edib. Bu arada İranın BMT-dəki daimi nümayəndəliyi bəyanat yayıb. Bəyanatda Yəməndən Səudiyyə Ərəbistanına atılmış raketin İrandan alınmasına dair Amerikanın ittihamları təxribatçı və destruktiv adlandırılır. Qeyd edə ki, Amerikanın BMT-dəki daimi nümayəndəsi Nikki Haley Vaşinqtonda Yəməndəki isyancı Husilərin Ərriyat hava limanına atdığı İran istehsalı olduğu iddia edilən raketin qalıqlarını təqdim edib. İran tərəfli nümayiş etdirilən qalıqların saxtalaşdırıldığını bildirib.